cədvəlin üfüqi hissəsi. Cədvəlin üfüqi hissəsi. Bəli. Robot sözünün mənası. Robot sözünün mənası. Axtarın. Robot sözünün mənası nədir? Yox, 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 yox. Sayaq uşaqlar 10 saniyədə. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Səsimizi kompüterə daxil edən qurğunu tapın. Səsimizi kompüterə daxil edən qurğu. Axtarın görək, səsimizi kompüterə. Bəli, aferin Yağmur. Əla, əyləşin. Sətir və sütunların kəsişməsindən nə yaranır? Hər yerə baxın, aşağı, yuxarı, orta. Bəli, aferin Zeynəb. Əli, qurğu göstərir, nümayiş etdirir. Yox, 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 diqqətli olun, hər yerə baxın. Nədə biz kompüterin ekranı deyək də? Kompüterin ekranı nədir? Hər yerə baxın. Bəli, aferin. Prosesor yerləşir. Əla. Sual verirəm. Kompüterdə oyun oynayanda hansı qurğu bizə lazım olur? Diqqətdən baxın. Yox. Hər yerə baxın, hər yerə baxın. Görün, hardadır o qurğu. Yox, yox, işarə eləmə, sadəcə olaraq göstər. O deyil, yox. Qurğunun adını axtarırıq. Oyun oynayanda, yox. Oyun oynayanda bizə hansı qurğu lazım olur? Hər yerə baxın, hər yerə, hər yerə. Hər yerə baxın. Yaxşı, 10. 9, 8. Hə, sən tapdın, sən tapdın. Öz-özünə işləyən qurğulara nə deyir? Öz-özünə işləyən qurğular. İkisi. Bu, kompüterin həm əsas qurğusudur, həm də kompüteri idarə edən qurğudur. İdarə edən qurğu, idarə edən, idarə edən. Yox, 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 idarə edən, yox, yox, idarə edən qurğu. Kompüteri onunla idarə edirik. Xeyr, əlimizin altında olur. Yox, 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 yox. Sakin. Qurğu. Bu qurğu kağız üzərində olan məlumatı kompüterə daxil edir. Şəkil formasında kompüterə daxil edir. Xeyr. Sakin. Bəli, aferin. Bu qurğu, bu dihaz ən qədim informasiya ötürmə qurğusudur. Onunla insanlar informasiya ötürürdülər qədimdə. İnformasiya ötürmə qurğu deyirəm, bax qurğu. Ötürürdülər, informasiya ötürürdülər onlar. Bəli, bəli. Teleqraf işarələr. Əla. Bu insanların hazırladığı bu qurğu, cihaz və mexanizmə deyilən bir addır. Yox, yox. İnsanların yaratdığı cihaz və qurğular. Xeyr, xeyr. İnsanların yaratdığı cihaz və qurğuların ümumi adı nədir? Yox. Cihaz və qurğu deyirəm, ha qızım. Yox. İnsanların yaratdığı, hər yerə baxın. İnsanların yaratdığı cihaz və qurğuların adına deyilir. Bəli, texnika. Cədvəlin şaquli istiqamətdə olan hissəsi nə adlanır? Cədvəlin şaquli istiqamətində olan hissəsi. Hər yerə baxın. Cədvəlin şaquli hissəsi. Ay, bala, nə göstərirsiniz? Cədvəldən söhbət gedir. Cədvəlin bir hissəsi deyil, şaquli istiqamətdə. Ay, asıl, sütun. İşarələr. Bu, internetdə saytlara girmək üçün bir proqramdır. Google Chrome, bəli. Elektron poçt göndərərkən insanlardan olmaq. Aysu. Kompüterin çap qurğusu. Çap qurğusu. Çap, çap. İkisi də eyni anda yox, sayılır. Başqa bir sual verirəm. Qrupun içindən çıxan qruplara nə deyilir? Qrup içindən çıxan qruplar. Bəli, alt qrup. İnternetdə informasiyaların olduğu yerə nə deyilir? Bəli, əla. İnformasiya hansı qurğuda emal olunur? Emal, emal. Ay, bala, neyinirsiniz? Emal qurğusu hansıdır? Emal, emal, emal. Zəhra, zəhra. Kompüterdəki məlumat hansı qurğulardan xaric olunur? Xaric, çıxış qurğusu. Bəli, Zeynəb, Zeynəb. Zeynəb. Yaxşı, sual verirəm uşaqlar. İnformasiyanı dəqiqləşdirən cihazdır bu cihaz. Xeyr, cihaz deyirəm, Zeynəb. İnformasiyanı dəqiqləşdirən cihaz. İnformasiyanı dəqiqləşdirən cihaz. Onunla informasiyanı dəqiqləşdirirlər. Xeyr, xeyr. İnformasiyanı dəqiqləşdirirlər onunla. Xeyr, xeyr. İnformasiya, bəli. Nəhayət. Düzdür. Düzdür. Yox, yox. Göstərmək başqa bula. Deyərdim də ki, budur. Tərəzi, bəli, doğru cavabdır. Doğrudur.